Dəyərli izləyicilər, kanala abunə olaraq yeni xəbərlərdən məlumat əldə edə bilərsiniz. Azərbaycan Qızıl Aypara Cəmiyyətinin göndərdiyi və Ağdam-Xan kəndi yoluna qədər gedən 40 tonun Xan kəndiyə çatdırılması üçün Rus sülh məramlarının maşınlarına yığılıb. Global Info az Axar Aza istinadən xəbər verir ki, bu barədə Telegram kanalları məlumat yayıb. Bildirilib ki, ac olduqlarını və çörəyə ehtiyac duyduqlarını iddia edən erməni separatçıları Rus sülh məramların maşınlarının önünü kəsib və onları geri qayıtmağa məcbur edib. Qeyd edək ki, Ağdam-Xan kəndi yolunda Azərbaycan Qızıl Aypara Cəmiyyətinin göndərdiyi humanitar yardımın qarşısını almaq üçün toplanan şəxslər Ruben Vardanyanın təşkilatının üzvləridir.